Bugün Bakı Apellyasiya Məhkəməsində videobloger Ata Abdullayevin sonuncu məhkəmə prosesi keçirilib. Həbsinə etiraz olaraq martın 21-dən aclıq aksiyası keçirən Abdullayevin 7 illik cəzası qüvvədə qalıb. Kanal 13 açıqlama verən Ata Abdullayevin vəkili proses haqqında bunları deyib. Bugünkü proses haqqında valla çıxışlar mərhələsi idi. Eyni zamanda vəkillər biz təqsirlənən şəxs öz çıxış elədi. Mən də çıxışımda bildirdim ki, ittihama heç bir əsası yoxdur hüquqi cəhətdən. Hüquqi cəhətdən heç bir əsası olmamasına baxmayaraq, yəni məhkəmə mən hesab edirəm ki, tam olaraq qanunsuz bir qərar qəbul elədi. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünü qüvvədə saxladı. Ona baxmayaraq ki, mən məhkəmə prosesi zamanı məhkəmə kollegiyası nəzərdən çatdırdım ki, Ata Abdullayev 21 mart tarixindən etibarən aclıq elan edibdir. Ata Abdullayevin özünün də məhkəmə prosesində gördüyünüz ki, səhhəti də müəyyən problemlər var. Ona görə artıq 10 gündür bu insan aclıq elan edib. Yəni ümumiyyətcə aclığın elan olunması da mən Ata Abdullayevin özünü də izah elədim ki, ən azından heç olmasa suzadayıq. Ata Abdullayev başı sudan da imtina edir, hər şeydən imtina edir. Ona görə də səhhətində müəyyən problemlər hal-hazırda olmasa da yaranma ehtimalı böyükdür. Yalanma etibarı böyükdür. Ona görə ki, Ata Abdullayev aclıq aksiyasını dayandırmazsa, Ata Abdullayevin hətta həyatı, mən elə hesab edirəm ki, təhlükə altında qala bilər. Bir saldır belə, yəqin sizin praktikada bu cür belə təzadlı məhkəməli işləri olub. Bu cür hallarda çıxış yolu nədə olur? Valla çıxış yolu bizim ümidimiz həmişə məhkəmənin ədalətli olmasına yönəlir. Ona görə də burada yeganə variant ondan ibarətdir ki, Bakı Apellyasiya Məhkəməsi qərarını aldıqdan sonra kasa şikayəti ilə Azərbaycan Respublikasının Ali Məhkəməsi müraciət edək və onlardan ədalətin bərqərar olmasına xahiş edir. Bəs Avropa Məhkəməsinə və daha yüksək distansiyalara müraciət eləməyə fikirləşirsiniz? Valla Avropa Məhkəməsinə müraciət eləmək üçün belədir də qanunvericidə daxildə olan bütün məhkəmə instansiyaları tükənməlidir ki, biz ondan bağlı Avropa Məhkəməsinə müraciət edək. Amma hal-hazırda hesab edirəm ki, Ali Məhkəmədə biz ədalətin bərqərar olmasına nail olacaq. Əgər orada da Ali Məhkəmədə də biz bu cür deyim, hükümün dəyişilməməsi və yaxud da bizim kasa şikayətinin təmin olmaması halı baş verərsə, hesab edirəm ki, Ata Abdullayevin özünün istəyinə uyğun olaraq, təbii olaraq Avropa Məhkəməsi müraciət edəcək. Yəni o, Avropa Məhkəməsi müraciət etmək sırf təqsəndə şəxsin özünə asılır. Çünki açıqlamasında bildirmişdi ki, Avropa Məhkəməsini iş getməz. Mən buranın məhkəmələrinə inanıram, ədalətli olmalıdır. İndi mənim özümdə də görüş zamanı dəfələrlə bildirib ki, Avropa Məhkəməsinə qədər bu iş gedib çıxmayacaq. Ona görə ki, mən daxildə respublikada olan məhkəmə instansiyalarının ədalətinə inanıram. Amma təəssüf ki, nə Bakı Ağır Cinayətlər Məhkəməsi, nə də ki, Bakı Apellyasiya Məhkəməsi qanunsuz və ədalətsiz qərar qəbul elədi. İndi yeganə ümidimiz Respublikanın Ali Məhkəməsi. Sonuncu sual, siz onunla tez-tez təmasda olursunuz. O tutulana qədər hakimiyyəti ən çox dəstəkləyən insanlardan oldu və buna görə də böyük təzyiqlərə məruz qaldı. Bu, onun dili ilə desə, yəni haqsızlıqdan sonra onun bu hazırki iqtidara bir münasibəti dəyişib, yəni... Yox, hökum qəbul, qərar elan olduqdan sonraki Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ümumiyyətlə dəyişilməsi, o yenə də öz sadiqliyini, cənab prezidentin siyasətini, özünü dəstəklədiyini elə məhkəmə prosesində məhkəmə kollegiyasına bildirdi. Yəni onunla bağlı bunun heç bir fikir dəyişikliyi yoxdur. O yenə də dövlətinə özünü bildirdiyinə görə sadiqdir və ədalətə inanır. Təşəkkür edirəm. Çox sağ olun.